Aprelin 18'inde Azerbaycan'ın halk artisti, görkemli kino rejisör Eldar Guliyev'in dəfin mərasimi keçirilib. Mərasimdə xalq artistinin ailə üzvləri, sənət yoldaşları, dostları iştirak edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva dəfin mərasiminə əklil göndərib. Eldar Guliyev Azərbaycan kinosunun bir 40 ilə yaxın parıcı qüvvəsi olub. Yəni, onun çəkdiyi filmlər, onun yazdığı senarilər, onun debüt studiyasında apardığı işlər tarixdir. Bunu heç kəs tanıya bilməz. Siz studiyada direktor olanda bir neçə film çəkdiyəm. Bilirsiniz, bizim yaş fərqimiz 2 yaş idi. Eldarla biz həddindən çox yaxın olmuşuq. Yol yoldaşı olmuşuq səfərlərdə. Mən Eldarın xətrini çox istəyirəm. Deyə bilmirəm nə buydu. Ə 1987-ci ildə o düşündü ki, Azərbaycanda kinematoqrafının inkişafı üçün gənclərin studiyasına ehtiyacı var və beləliklə debüt studiyasının əsasını qoydu. Biz öz növbəmizdə həmişə qürur duymuşuq ki, bu ötən ildən bəri bu önəmli missiyanın bir hissəsi və bu gün ancaq onu demək olar ki, biz bundan sonra da layiqli şəkildə bunu davam etdirməyə çalışacaq. Milli kinomuza, sənətimizə, cəmiyyətimizə, bizim ittifaqımıza böyük bir itki baş veribdi. Mən indiyə qədər anlaya bilmirəm, barışa bilmirəm, dərk eləyə bilmirəm ki, biz bugün Eldarı da itirmişik. Bircə təsəlli odur ki, Eldar çox gözəl, mənalı həyat yaşayıb. Kino sənətinin vurğunuydu. Öz peşəsini çox sevirdi və cəmiyyətimizə, xalqımıza miras qoyub bütün nailiyyətləri, bütün çəkdiyi filmləri. Xalqımız da ona çox böyük ehtiram, çox böyük hörmət bəsləyirdi. O da ömrünü, bütün ömrünü kino sənətimizə həsr eləyib. Və mənə elə gəlir ki, tariximizdə, kino tariximizdə, ümumiyyətlə tariximizdə onun xüsusi yeri var, salnaməmizdə, kino salnaməmizdə. Qoy onun adı və gözəl siması işıqlansın həmişə. Allah rəhmət eləsin. Əlvida Eldar. Qeyd edək ki, vəsiyyətnaməsinə uyğun olaraq xalq artisti Qurt Qapısı qəbirstanlığında həyat yoldaşı Anjela Guliyevanın yanında dəfn edilib.